Hökmən biz məsələlərin hüquqi müstəvidə həll eləməsi üçün. Bizim YAF rejimindən fərqimiz ondan ibarətdir ki, biz saxtakarlıq eləmirik, biz qanunsuzluq eləmirik, insanların hüquqlarının bərpasına kömək eləyirik və eləyəcəyik də. Jurnalistlər qorxmasınlar, çəkinməsinlər. Minlərlə bizdən də qat-qat cəsarətli insanlar var Azərbaycanda, o jurnalistlərin hüquqlarını qoruyur. Biz bir qrup ziyalılar, eləcə jurnalistlər hesab edirik ki, bizim jurnalistlərimiz siyasi motivlərin həbs olunmuş jurnalistlərimizi müdafiə eləmək lazımdır. Biz uzun illər görürük ki, o jurnalistlər insanların hüquqlarının müdafiəsindədirlər. Məhz onların da bugün həbsdə olmasının əsas səbəbi bu siyasi məhbusların halətini işıqlandırmaq, Azərbaycandakı haqsızlığa qarşı mübarizə aparmaq və haqlı olaraq Azərbaycan cəmiyyətinin normal, demokratik bir cəmiyyət olması üçün mübarizə aparmalarıdır. Həmişə biz görmüşük ki, bu jurnalistlər bizləri və bu mübarizə aparan şəxsləri müdafiə ediblər. İndi onların özlərinin müdafiə ehtiyacları var. Çünki onlar hamısı, demək olar ki, hamısı şərlənib həbs olunublar. Bəzilərinin hətta cavan qız uşaqlarıdır. Bu hakimiyyət utanıb çəkinmədən onların da həyatını körləyir, onları da həbsxanaya, zindanlara salır. Özləri İlham Əliyevin dəstəsi milyardları yeyir. Bunu qəbahət hesab eləmirlər, amma kimsə bəlkə də 3 manat, 5 manat xaricdən qrant alıbsa, onu qaçaqmalçı hesab edirlər. Qaçaqmalçı o 5-10 manat jurnalistin aldığı pul deyil. Qaçaqmalçılıq xaricdə offshore zonlarda milyardların saxlanmasıdır. Qaçaqmalçılıq Latviyada 1 milyard pulun baş nazirinin müavini, birinci müavini Yaqub Eyyubovun oğlunun 1 milyard dollarının Latviyada həbs olunmasıdır. Jurnalist Feyziyevin İngiltərədə həbs edilmiş milyardlarıdır, milyonlarıdır. Onları qoyub bu günahsız insanları həbs eləməklə Azərbaycan hakimiyyəti ancaq bu rejimdə, bu indiki dövrdə insanlarda nifrət hissi oyadır. O jurnalistlərin heç bir günahı yoxdur. Mən çox təsirləndim ki, orada Sevinç Vaqif qızı cavan bir uşaqdır. Qolları qandallı, zorla sürüyüb onu şüşə qəfəsə salmaq istəyirlər. Əslində qalanda o şüşə qəfəs İlham Əliyevin komandası üçündür. Onun bir dənə, bir nazir, bir komitə sədri, bir vəzifəli şəxs tapanməzsən ki, o vicdanla, ləyaqətlə öz vəzifəsini yerinə yetirir. Hərə nə qədər bacarır, o qədər sökür, dağıdır. Onları qoyublar, gedib kimsə bir 500 manat, 1000 manat alırsa onları həbs edirlər, amma özləri milyardları yeyirlər. Ona görə də bu jurnalistlərin müdafiəsi bizim borcumuzdur. Biz onları müdafiə edəcəyik. Burada jurnalistlər də var bu müdafiə komitəsində. Mən inanıram ki, onların bu jurnalistlərin qanunsuz tutulması, haqq iş yolunda mübarizə apardıqlarına görə həbs olunması biz beynəlxalq ictimaiyyətin diqqətinə çatdıracağıq. Beynəlxalq jurnalist təşkilatlarını bu işə qoşacağıq və çalışacağıq ki, bu günahsız həbs olunan uşaqlar, gənclər zindanlarda çürüməsin. Azərbaycanda hal-hazırda 300-ə yaxın siyasi məhbus var. Heç Şimali Koreyada bu qədər siyasi məhbus yoxdur. Və ayrı vaxtda deyirlər ki, YAP hakimiyyəti deyir ki, Azərbaycanda demokratik cəmiyyət qurulub. Şəxsən mən bir istilası millət vəkili kimi, bu Azərbaycanın müstəqilliyinə səs verilmiş şəxs kimi çox təəssüflənirəm ki, biz 90-cı illərdə hansı amalla bu işə qoşulmuşduq. İndi YAP elə bir rejim yaradıb, elə bir mühit yaradıb ki, insanlar ac yalabanca yaşayır. Azərbaycanın sərvətlərin daşınır xaricə vəzifəli şəxslər tərəfindən. Təkcə vəzifəli yox, eyni zamanda hakimiyyətə lobbiçilən təşkilatlar, senatorlar, deputatlar, Avropa Şurasının deputatları, bunlar Azərbaycanın sərvətlərini yeyirlər, amma Azərbaycanın qaziləri 80 manat pul alır, şəhid vermiş ailələr 600 manat alır, iş yoxdur, işsizlikdir, uşaq pulu verilmir, getdikcə bahaçılıq daha da qiymətlər artır və bu bir daha göstərir ki, Azərbaycan hakimiyyəti bu antimilli hakimiyyətdir və xalqın qəsdinə durub. Ayrı vaxt İlham Əliyev çıxış edərək deyir ki, bu Qafqazda biz lider ölkəyik. Mən bu yaxınlarda misal çəkdim, göstərdim ki, 15 pozisiya üzrə Azərbaycan Gürcüstandan da Ermənistandan da geri qalır. Bu, bugünləri belə bir mühitdə, belə bir şəraitdə Azərbaycanda jurnalist eləmək bir qəhrəmanlıqdır. Hər bir jurnalist həyatını riskə qoyub adımları atır. Ona görə də bu jurnalistlərin müdafiəsi onların haqqıdır. Biz də o haqqı
həyata keçməsi üçün əlimizdən gəlin edəcək. Mətləb bəy, şundan istəyirəm, biliriz ki, ailəsində təzyiqlər var. Məsələn, Sevinç Vaqif qızın anasının pensiyasını belə vermirlər, əl qoyublar. Bax, bu barədə nə deyə bilərsiniz ki, yəni, bu nə qədər doğrudur, spri hüquşunas kimi fikirləriniz mərkəzim var? Mən səmin eləyirəm ki, təkcə Sevinç Vaqif qızının anasının problemi yox. Bu jurnalistlərin hər birisinin hansı problemi varsa biz onun həllində çalışacaq. Əgər Sevinç xanımın anasının pensiyası verməyəcəksə, mən bəri başını deyirəm ki, biz təcili surətdə məhkəmə qaydasında məsələ həll edəcəyik. Oldu, çox sağ olun.